bazarlarda vəziyyət necədir? Orada qiymətlərdə bir dəyişiklik yoxdur ki? Bu sualın cavabı Nərgiz Tahirova axtarmağa çalışıb. Ölkədə benzinin bağlaşmasının kənd təsərrüfatı mallarına bir təsirin olub-olmamasını aydınlaşdırmaq üçün üz tutduq paytaxtın bazarlarına. Görəsən, bəzi işbazlar bunu fürsət bilib qiymətləri qaldırmayıblar ki, məlum oldu ki, bazarlarda sadəcə bir balaca mövsümü bağlaşma müşahidə olunmaqdadır. Misal üçün, tərəvəz satan satıcılar deyir ki, pomidor və xiyarın qiyməti bahadır. Bu səbəbdən alver də çox zəifdir. Bir maddə işlə köp yoxdur, boy olmuşuq, iki maddə alan yoxdur. Alver çox zəifdir. Həddindən artıq tərzdir, zəifdir. Alan yoxdur. 36 kilo pomidor almışam, 40 kilo xiyar almışam. 2 gündə satıb qutarmıram. Alverin zəif olduğunu alıcı azlığı da sübut edirdi. Ya soyuğu görüb çölə çıxanlar az idi, ya da sadəcə qiymətləri münasib bilmədiklərindən bazarlara üz tutanlar. Elə ona görə də bir alıcı tapı fikirlərini öyrənə bilmədi. Gördüklərimizdən müsahibə verməyə istəmədi. Alverin yaxşı olmadığını gilə edən satıcılarla yanaşıb qiymətlərin ucuzlaşdığını deyənlər də var idi. Çıxışına baxanda nisbətən bəli var. Keçən il alver var idi, biraz qiymət də var idi. Bu il alver biraz nisbətən az-az olduğuna görə qiymətlər də məcbur enir. Çələm yenə elə, çələm ilə əmək kimidir. Biber satırdıq, keçən il 3 manata, indi satırıq 2 manata, 3 qəpiyə, 2 manata, 4 qəpiyə. Qiymətdə də ucuzluq var. Qış ərzində olan qiymətlər çox gözəldir. Çox yaxşı. Dövlət Statistika Komitəsindən verilən məlumata görə qoyun ətinin, yumurtanın, buğdanın, kələmin, kartofun, alma, armudun, qozun istehsal qiyməti bahalaşıb. Diri heyvanlar və heyvandarlıq məhsullarından mal və quş ətinin diri şəkildə istehsal qiyməti isə əksinə ucuzlaşıb. Ekspertlər isə deyir ki, kənd təsərrüfatı mallarında olan qiymət bahalığı mövsümü xarakter daşıyır. Qış mövsümü olduğundan yay məhsulların qiyməti bu səbəbdən yüksək olur. Buna baxmayaraq, ekspertlər benzinin qiymətinin qalxmasının bilavasitə bazarlara da kənd təsərrüfatı mallarına negativ təsir göstərəcəyi qənaətindədirlər. Belə davam edəcəyi təqdirdə ekspertlər qiymətlərin yüksələcəyini də istisna etmirlər.